Xəbər verdiyimiz kimi, bloqer Aysel Şükür Hayat Yoldaşı. Oktay Əhmədovdan ayrılıb. Boşanma ərəfəsində olan cütlüyün münasibətlərini son qoymasına səbəb xəyanət olub. Aysel bildirib ki, ərinin ona xəyanət etdiyinin sübut edən dəlilləri var. Big Az xəbər verir ki, Noyan xəyanət etməyində adı hallanan model Çönül Instagram hesabında bu barədə açıqlama verib onu bildirib ki, bu məsələ ilə heç bir əlaqəsi yoxdur. Dəyərlı izləyicilər, bu barədə danışmağı özümə bərc bilirəm. Necə ildir ki, bu sferada yan heç kimlə adım belə hallanmayıb. Məni tanıyan tanıyır. Necə biri olduğumu bilir. Mən hər zaman qadının yanında olmuşam. Bu gün bir daha ona anladım ki, qadının düşməni belə qadındır. Bu sözləri ürəyimdə qalmasın deyə yazıram. Bu vaxta qədər heç kimlə gündəmə gəlməmişəm. Bu məsələ ilə bağlı yaxından uzaqdan əlaqəm yoxdur. İnsanlar bilib bilmədən yargılamağı, linç etməyi o qədər gözəl bazarır ki, söz tapa bilmirəm. Kimsə sizə yazırsa, bu sizin günahınızdır, deməkdən vaz keçin. Xəyanət edən kişiləri müdafiə etməkdən vaz keçin. Kiçidir, ona hər şey olar, deməkdən vaz keçin. Kişinin qadından üstün tutmaqdan vaz keçin, deyə bildirib